insanın musiqi zövqü onun intellektual səviyyəsindən asılıdır. Yəni, savadsız cəmiyyət dupa-durupun dalınca gedəcək. Yəni, hətta belə bir Mozart effekti adlanan psixologiyada belə bir effekt var ki, yəni, klasik musiqi əsərinin altında imtiham verən şagirdlər daha yaxşı nəticə göstərirlər. Yaxud da ibtidai musiqi təhsili olan insanların ibtidai hələ mən deyirəm, intellektual səviyyəsi, söz ehtiyatı daha güclü olur. Nəinki musiqi təhsili olmayanların. Azərbaycanda cərrahiyyə məktəbini yaradan Topçubaşov cərrahi əməliyyat zamanı klasik musiqilərdən istifadə edirdi. Və bu ənənənin banisini Topçubaşov qoydu. Həm cərrahi məktəbi yaratdı, həm də intellektual səviyyənin qaldırmaq üçün, artırmaq üçün musiqiyə böyük töhfələr verdi. Toyun ilk yarım saati baş verirdi bütün bu proqramlar. Yarım saat uzaq başı 45 dəqiqədən sonra bir xaos yaranır ki, toydan qayıdırsan və bir həftə müalicə eləməli olursan qulaqlarını, əsəblərini. Zövqlərini, deyilmi Flora xanım? Mənim yoldaş psixiatr cavab verir. Bəli, tamamilə doğrudur. Deməli, mən sizə bir söz deyim. İnsan qulağı 55-60 desibel arasında olan səsləri qəbul edir, normal qəbul edir. Əgər 60-dan yuxarıdırsa, hətta 70 oldusa, 70-dən yuxarıdırsa, beyin onu qəbul edir təhlükə siqnalı kimi. Qəfildən partlayış olan kimi biz təhlükə bilirik və adrenalin ifraz olunur, təzyiqimiz qalxır. Bugün toylarda zalların da akustikası elə qurulub ki, hamısı dəmir betonlardır, əks-səda və s. 160-180 desibel səs olur. Və belə desibel səsdə təcrübə aparıblar. 160 desibeldə tutaq ki, bir saat dovşanı saxlayanda dovşanı həyatını itirir. Biz işgəncəyə məruz qalırıq. Dovşan orada nə işi var? Yox, 160 desibel səs... Gəlməsin toya dovşan. Və insanlarda... Arterial təzyiqin qalxması, migren xəstələri, xüsusən toydan sonra baş ağrıları ilə evə gəlməsi. O toyunu siz dediniz ya, birinci yarısından sonra insanlar hamı çöldə fayədədir. Bilirsiniz, niyə fayə çıxırlar, səsdən qaçırlar. Doktor yaxşı söz dedi, dedi ki, bəs o bayağı mahnılar gəlib. Doktor, sən başa dönün. Qıtlıqdır, söz qıtlığıdır. Musiqi yoxdur. Bəstəkar yoxdur bu dəqiqə musiqi yazsın.